İrəvanda Avronest Parlament Assambleyasında deputatların iclası başlayıb. Tədbirdə iştirak edən Milli Məclisin deputatı Sultan Məmmədov erməni deputatın ittihamlarına cavab verib. O bildirib ki, Azərbaycanın hazırki mövqeyi bütün beynəlxalq qanunlara və humanitar hüquqa uyğundur. Qarabağ münaqişəsi beynəlxalq hüquq və Azərbaycanın beynəlxalq səviyyədə tanınan sərhədləri çərçivəsində həll edilib. Mən bir daha təkrar etməkdən xoşbəxtəm ki, münaqişə artıq başa çatıb və biz regiona yeni reallıqlar, yeni geosiyasi reallıqlar gətiririk. Bütün beynəlxalq təşkilatlar regional əməkdaşlığın gətirilməsinin vacibliyini qeyd edirlər. Avropada bu regional əməkdaşlığı dəstəkləyir. Biz bütün beynəlxalq platformalardan istifadə edərək regiona sülh gətirməyə çalışmaqda məmnunuq. Azərbaycan parlamentinin üzvlərinin Ermənistana səfəri iki ölkə arasında əlaqələrin istiləşməyə başlamasının əlamətidir. Millet vəkili Ermənistan nümayəndələrinin saxlanılanlarla bağlı ittihamlarına cavabında qeyd edib ki, Azərbaycan müharibədən dərhal sonra bütün əsirləri Ermənistana təhvil verib. Qeyd etmək istəyirəm ki, bütün əsirlər müharibədən dərhal sonra Ermənistana qaytarılıb. Hazırda Ermənistana qaytarılması müzakirə edilənlər isə müharibədən sonra saxlanılanlardır. Bu, bütün beynəlxalq qaydalara və qanunlara uyğundur. Deputat 1-ci Qarabağ müharibəsi zamanı 4000-ə yaxın Azərbaycanlının itkin düşdüyünü və onlardan heç bir məlumat olmadığını iclas iştirakçılarının diqqətinə çatdırıb. Azərbaycan nümayəndə heyətinin rəhbəri millət vəkili Tahir Milkişli də iclasda çıxış edib. O, işğaldan azad olunan ərazilərdəki evinə baş çəkdiyini bildirib. Siz mənim evimin necə vəziyyətdə olduğunu görsəydiniz, bunun necə faciəli olduğunu başa düşərdiniz. Sizin əsgərləriniz bizim vətənimizdə nə etdiyini görərdiniz. Bu, Qafqazın Xrosimasıdır. İkinci Qarabağ müharibəsində hər iki tərəfdən insan itkiləri çox olub. Azərbaycan hər hansı revanşist cəhətlər görmək istəmir. Əgər ermənilər revanşist fikirlərə düşsələr, güclü Azərbaycan dövləti o qüvvələrə həm bugün, həm də gələcəkdə lazımi cavab verməyə hazır olacaqlar. Bu münaqişə gələcək deyil, artıq keçmişdir. Biz gələcəkdə nələr istədiyimiz barədə danışaq. Sülh müqaviləsinə nail olunması xalqlarımız, regionun inkişafı üçün çox yaxşı şans olardı. Tahir Mirkişili Cənubi Qafqazın strateji məkan olduğunu, yolların qovşağında yerləşdiyini, Azərbaycan, Gürcüstan və Ermənistan xalqlarının resurslardan necə istifadə etməyi yaxşı bildiklərini söyləyib. 3+3 formatında ilk görüş Moskvada keçirilib. Növbəti iclasın Tehranda keçirilməsi planlaşdırılır. Bura Azərbaycan, Ermənistan, Gürcüstan, Türkiyə, Rusiya və İran daxildir. Bu format dayanıqlı sülhün, iqtisadi inkişafın təmini üçün mühüm formatdır. Əgər biz qlobal təhlükəsizlik barədə düşünsək, ilk növbədə ölkələr daxilində təhlükəsizlik təmin edilməlidir. İkincisi, region ölkələri arasında yaxşı əlaqələr qurulmalıdır. Bunun üçün də Cənubi Qafqazda qonşu ölkələr bir-birinin ərazi bütövlüyünə hörmətlə yanaşmalıdırlar. Biz bir-birimizlə hörmətlə yanaşmalıyıq. Üçüncüsü, Cənubi Qafqazda ölkələr müxtəlif geopolitik seçim hüququna malikdir. Məsələn, Ermənistan bir hərbi blokun, Azərbaycan qoşulmama hərəkatının üzvüdür. Gürcüstan isə hərbi bloklara qoşulmayıb. Gələcəkdə onların seçim imkanları olacaq. Bu üç ölkənin hər biri fərqli geopolitik səylər göstərir. Əgər Cənubi Qafqazda sülh istəyiriksə, bütün bunları gələcəkdə necə birləşdirə biləcəyimizi düşünməliyik. Qeyd edək ki, komitə iclasında Ermənistanın Avronest Parlament Assambleyasındakı nümayəndə heyətinin üzvü, Hayastan fraksiyasının üzvü Artur Xaçartyan, habelə Anna Qriqoryan Qarabağın ermənilərə məxsus olduğunu iddia edərək Azərbaycan və Türkiyəni ittiham ediblər.